Bakı şəhər sakini Əfruz Mehdiyeva Kanal 13-ə şikayət edərək bir vaxtlar Dövlət Əmlak Komitəsinin sədri olmuş, hazırda isə Prezident Administrasiyasının Dövlət Nəzarəti Məsələləri Şöbəsinin müdürü Kərəm Həsənovdan şikayətini bildirir. Uzun illərdir dövlət rəsmisi ilə arasında məhkəmə çəkişməsi olan şikayətçi Əfruz Əfəndiyeva Kərəm Həsənovu rüşvətxorluqda ittiham edir. Sənaye Müəssisələri və Təmir Tikinti Birliyinin rəisiyəm. Şikayətim Kərəm Həsənovun cinayətlərindən, onu müdafiə edən havadarlarından və Azərbaycanda baş götürüb hüquq pozuntularından. Şəxsən məhkəmələrdən. 2 noyabr 2007-ci il tarixli fərmanı ilə bizim birlik Dövlət Əmlak Komitəsinin sərəncamına verilib. Sərəncamına verilib, o demək deyil ki, tabiçiliyinə verilib. Sərəncamına verilib, deməli, həmən birlik öz idarələri ilə birlikdə özəlləşməyə açıq elan edilib. Ancaq bu sərəncamdan, bu fərmandan Kərəm Həsənov dövlətin və yaxud dövlətçiliyin xeyrinə istifadə etməyib. O ancaq öz cibin güdüb. Belə ki, ilk gündən başlayıb birliyin təşkilatlarını dağıtmağa. Özü də ağla sığmayan üsullarla. Göyçayda təmir tikinti sahəsi var idi. Həmən təmir tikinti sahəsinin qarajın, ondan sonra asfalt beton zavodunun böyük torpaqları var idi. Torpaqların boşaldıb, asfalt beton zavodu hara gedib bilinmir, həmən yerləri satıb. Ondan sonra, deməli, həmən Göyçay təmir tikinti sahəsinin inzibatı binasının yerində bina sökülüb, yerində deməli, hündür mərtəbəli bina tikilib. Həmən bina bizim 3 təşkilata məxsus bina idi, tikili. Orada kommunal müəssisələri idarəsi yerləşirdi, ondan sonra bizim asfalt beton zavodu yerləşirdi və Göyçay təmir tikinti sahəsi yerləşirdi. Kommunal müəssisələri bizim nazirliyin tərkibindən çıxandan sonra onlar deməli, kommunal müəssisəsindən bir saxta sənəd alıb, kiməsə idarənin tikililərin, idarənin torpağın icarəyə veriblər. Bunların heç birindən mənim baş idarə kimi xəbərim yoxdur. Əfəndiyeva verdiyi müsahibəsində illərdir Kərəm Həsənovla arasında olan məhkəmə çəkişmələrinə deyinərək, həm məhkəmələrin aldığı qərardan narazılığını ifadə edib, həm də Kərəm Həsənovun rüşvətxorluqda idarəni taladığını iddia edib. Stat, Kərəm Həsənov ancaq öz cibini güdüb. Məni çağırtdırıb bir qovluq verdi ki, get, bunu özünə mavin götür. Onu etmədiyim üçün məndən narazı qalmağa başladı. Statın sonu. Məni çağırtdırıb əmlak komitəsinə və bir qovluq verib ki, get, bunu özünə mavin götür. Mən deyəndə ki, sərəncama verilən təşkilatın nə işə adam götürməyə, nə də işdən çıxartmağa ixtiyarı yoxdur. Ondan əlavə də, bizim işimiz azalıb, mənə mavin lazım deyil, mavin iqtisadiyyat üzrə mavindir, mən özüm iqtisadçıyam, tikinti üzrə baş mühəndisim var, həm də ki, idarənin, birliyin gəlirləri günü-gündən azalır, birlik tabiçiliyində olan təşkilatların gördüyü işinin 2% ilə mayeləşir. Ancaq mən həm də eyni zamanda mən öz işçilərimin haqqına girə bilmərəm. Çünki dövlətin ona ayırdığı pay var. O paya mən kənardan adam daxil eləyə bilmərəm. Əlbəttə bu onların xoşuna gəlmədi. Ancaq mən imtina elədim və heç kəsi daha birliyə götürməyə
götürməyəcəyimi bildirdim. Məni iş yerimdən uzaqlaşdırmaq üçün anonim zənglər etdirir. Çıx get, gəlib səni evində öldürərlər. Övladların yazıqdır, onları öldürərlər. Hədə qorxu gəlir, təzyiq və təhqir etdirir. Statın sonu. Yenidən gəliblər dəstəklə üstümə ki, sən gəl, qapını bağla, çıx buradan, Kərəm müəllimin nüfuzuna xələl gətirmə, biz bu məsələni əll eləyəcəyik, sən özünü düz apar ginən. Dedim, bəs nətər olur mən, yarım əsrdən çox işləyirəm, mənim nüfuzuma xələl gətirmirsiniz, mənim qapını sındırıb məni küçədə qoyursunuz, mən isə mənim oğlum yerində olan Kərəm üçün deyim ki, qapını Kərəm sındırmayıb, mən hamısına deyəcəyəm, akt tərtib elədim, sonra qapıların şəkilini çəkdim, qapını necə uçurmuşdu, dağıtmışdı, hamısının şəkili var, yenə onları da sizə təqdim eləyəcəyim. Ondan sonra başqa işlərə başladı əl atmağa. Gördü ki, bu işdən də bir şey çıxmadı. İki gündən bir gəlirdim, görürdüm ki, qapıma kağız vurub, öz ştamplarım vurub qapımı peçatlayıblar ki, mən qapını aça bilməyim. Həmin kağızları cırmışam, idarəmə girmişəm və həmin kağızları saxlamışam.